Məhdudiyyətlər yenidən sərtləşdirilir. Buna səbəb Böyük Britaniyanın paytaxtı Londonda koronavirusun daha sürətlə yayılan yeni növünün aşkar edilməsidir. Bəli, koronavirus yenidən mutasiyaya uğradı. Virusun yeni növü ilkin təxminlərə görə əvvəlki ilə müqayisədə 70% daha çox yoluxucu olduğu deyilsə də, öldürücü təsiri barədə heç bir fikir irəli sürülmüyü. Mütəxəssisləri narahat edən əsas məsələ isə hazırlanmaqda olan digər peyvəndin mutasiyaya uğramış virusa qarşı təsirli olmamasıdır. Viruslar daha asanlıqla həmin hüceyrələrə daha sıxı şəkildə bağlandıqdan sonra hüceyrələrin içərisinə girəcəkdir. Yəni bu da virusların daxil olmasının sürətini də artırmış olacaqdır. Bir var virusla hüceyrələr arasında zəif bağlantı olsun. Virusla ki bu mutasiyona uğradıqdan sonra viruslarla hüceyrələr arasındakı bağlantı daha sıx bir bağlantı olacaqdır. Bu sıx bağlantı da virusun hüceyrə içərisinə girməsinin sürətləndirmiş olacaqdır. Hazırlanmaqda olan vaksinlər üçün də təhlükə yarada bilər. Bunları söyləmək zordur, amma ola bilər ki, elə bir risk də yaratmış olsun. Çünki farklı bir mutasiyonlardan söhbət gedir. Bunları söyləmək çətindir, amma ola belə bir riski də mütləqə göz önündə bulundurmaq olar. Yeni ştamm əvvəlkindən nəzərə çarpacaq dərəcədə fərqlənir. Təsadüfi deyil ki, Böyük Britaniya Avropada ölüm sayına görə təkcə İtaliyadan geri qalır. Virusdan qorunmaq üçün isə yenə də tibbi maskadan, dezinfeksiya edici məhlullardan və mümkün qədər sosial məsafəni mütləq gözləməkdən ibarətdir. Amma bu virusun daha sərt olduğunu nəzərə alsaq, demək ki, virusdan müdafiə olunacaq vasitələrdən də daha ciddi formada istifadə etmək lazımdır.